Bir neçə saat öncə videoblogger Mehman Hüseynovun və Ülvi Həsənlinin çəkilişdən gələrkən polislər tərəfindən saxlanılaraq Abşeron rayon polis idarəsinə aparılmışdı. Daha sonra isə Azadlıq qəzetinin məlumatında videobloggerin baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə aparılması xəbəri yayılmışdı. Hal-hazırda isə Mehman Hüseynov və Ülvi Həsənli sərbəst buraxılıblar. Onların nə səbəbdən saxlanıldığı bilinmir. Qeyd etmək istərdik ki, Mehman Hüseynov bir çox məmurların dəbdəbəli həyatını və onların lüks villalarını çəkərək ictimaiyyətə təqdim edirdi. Əhali arasında gəzən sözlərə görə isə Mehman Hüseynovun bu səbəbdən saxlanıldığı deyilir.